Avruz, aferin. İlkin. Nağlarımız necə başlayır? Bəs nağlarımız necə qurtarır? Toru, nağlarımız neçə yerə bölünür? Birinci nağlar hansılardır? Seyirli nağlar. Sonra? Sonra? Aferin sənə. Zəhra, sən mənə deyirəm, hansı nağlarımızda ki, orada tülkü, canavar, ayol? Hansı nağlarımızda çubuq, papaq, tilsim, quşlar var? Seyirli. Hansı nağlarımız real həyatdan götürür? Yəni, orada baş verən hansı? Həqiqət, aferin sənə. Məcid, hansı nağlarımız ki, orada bizim keçmişimizdən, tariximizdən bəhs edilir? Tarixi, qorxmayın, tarix, bəhdən cavab verməz. Hansı nağlarda? Tarix. Tarixi nağlar. Şunlar, hansı nağların adlarını bilirsiniz, deyək? Kim yatmış kim oyaq? Zıqdanın ağlını. Dartdılar. Kırmızı. Sənin dişlərin niyə belə böyükdür? Kırmızı papaq. Aferin sizə. Uşaqlar, indi isə gəlin. Biz keçdiyimiz hərflərlə tanış oluruq. Uşaqlar, hərfin adını deyirik. Sait səsdir, yoxsa samit səsdir. Onu deyirik. Və o səslə başlayan söz deyirik. Yaxşı uşaqlar. Başlayıram birinci ramalar. Ama hansı hərfdir? Saitdir, yoxsa samit? R ilə başlayan sözdür. Rakki. Zəhər hansı hərfdir? T. Saiddir yoxsa samit? Samit. T səsi ilə başlayan söz deyirik. Təyyarə. Təyyarə, aferin sənə. İradə hansı hərfdir? U. Saiddir yoxsa samit? Samit. U səsi ilə başlayan söz deyək. Uldur. Uldur. Hamısı yerdə deyirik heycanın tərifi. 1, 2, 3. Söz. Böyük A, kiçik A. Kiçik A da yaz, ilə də. Səli gəlir. Böyük mü? A, fərin yaşı var. Kiçik mü? Tez ol, tez ol, əsli. Kiçik mü? Gəl 2. 8. 8. Gəl 2. 10. İndi çıxmaq edirik. Olar, tez hesablama qaydasını edirik. Yaxşı. İlkin 10 tut. Çıxırıq 6-nı. Sürətlə çıxırsan. 5, 6. Cavab. 10, 9 tut. Çıxırıq 7-ni. Tez-tez. 5, 6, 7. 8 durub. Çıxırıq 7-ni. 5, 6, 7. Aferin.
and done with the champions. We are the champions, my friends. And we'll keep on fighting till the end. We are the champions. We are the champions. No time for losers, 'cause we are the champions of the world. Canlılara neler aittir? Hayvanlar, insanlar, bitkiler. Bitkinin hangi formaları var? Ağaç, ağaç, kağıt. Ağacın hangi hisseleri var? Köklü, gövdesi, budağın, meyvesi, yani budağı. Yarpağı, aferin. Hayvanlar bence neçe yere bölünür? Çi. Hansılardır? Ev hayvanları ve her şey var. Ev hayvanları sayılır. Koyun, kuzu, keçi, inek. Harada yaşıyor ev hayvanları? Tövleden. Vahşi hayvanlar sayılır. İlki mene bak. Canavar. Sonra? Ayı, aslan. Vahşi hayvanlar harada yaşıyor? Meşede. Resul, hayvanlar gıdalanmasına göre neti yere bölünür? Hansılardı? Et yiyen, ot yiyen, her şeyi yiyen. İlkin, en büyük ot yiyen hayvan hansıdır? Fil. Fil nece hayvandı? Ağabey. Fil özünü nece koruyor? Hortumuyla koruyor. Aferin sana. Okuyan kuş. Gece kuşu. Her kuş. En güzel kuş. Sülk kuşu. Yazık haber sansı kuştu. Zengli kuş. Türkü nece hayvandı? Ayı. Doşan. Canavar. Hisli. İt. Nece hayvandı it? İyi. İyi bilen, aferin. İndi hayvanların tatlı sesleri, dikkatle bulasın. İnek, koyun, at, şiir, arı, karga, kurbağa, guruldu, it, pişik. Yaxşı, fil özünü necə qoruyur? Hortumuyla. Canavar, tülkü, özünü necə qoruyur? Dişləri ilə. İlk sen ben sayarsan harici organlar, gözle gördüğün organlarımızı sayar. Göz, burun, kulak, bir, el. Aferin. Yaxşı. Kim yaxşı olar mənə bir dənə təbii iyi? Gülünüsü, meyvənlisi. Otunüsü. Gülünüsü, otunüsü, meyvənlisi. Again from the penalty spot. Ba-ma-ma. Ding-a-dang-dong in the stadium. Ding-a-dang.
Kalbimiz. Dişlerimiz. Burcumuz. Başımız ne olur? Bu ne?